Just a correct sentence according to the passage. Mətnə əsasən düzgün cümləni seçin. Birinci cümləmizə nəzər yetirək. Janet is a singer. Janet müğənnə idi. Mətnimizə baxaq. Mətnimizin birinci cümləsində Janet'in atlet olduğu qeyd olunubdur. Deməli, bu fikir bizim üçün yanlışdır. İkinci fikrimizə nəzər yetirək. Janet hates fruit and never eats it. Janet meyvələrə nifrət edib və heç vaxt onu yemir. Mətnimizə baxaq. Mətnimizə qeyd olunur ki, she usually eats fruit. O adətən meyvə yeyir. Deməli, bu fikrimiz mətnimizə əsasən yenə yanlışdır. Üçüncü versiyamıza baxaq. Janet likes reading something on her tablet. Janet öz tabletindən, yəni planşetindən nəyisə oxumağı xoşlayır. Mətnimizə baxaq. Mətnimizə qeyd olunur ki, she never watches the television or reads anything on her tablet. O heç vaxt televizor izləmir və öz tabletindən heç nə oxumur. Deməli, bu fikir də mətnimizə əsasən yanlışdır. Dördüncü fikrimizdə isə Cənd hər gün səhər saat 4:15-də yuxudan durduğu qeyd olunubdur. Mətnimizə nəzər yetirdikdə isə Cənd'in hər gün səhər saat 4:30-da yuxudan durduğunun qeyd olunduğunu görürük. Deməli, bu fikrimiz də bizim yenə də yanlışdır. Sonuncu versiyamızda Cənd televizor izləməyi xoşlamır. Bir önceki sualımızda qeyd elədiyimiz cümləmizə nəzər yetirək. She never watches the television. O heç vaxt televizor izləmir. Deməli, televizor izləməyi xoşlamır və ya da televizor izləmir fikrimiz tamamilə doğrudur. Doğru fikir istədiyinə görə bu versiyamızı götürəcək.